mənim gurur duyduğum nöqtə budur ki, böyük Azərbaycan Türk millətinin bir kiçik evladıyam, kiçik əsgəriyəm və hayatımı, ömrümü adamışam onun xoşbəxtliyi, qurtuluşu uğruna və əlimdən gələni indi yadıma gələn 35-36 ildir bu yolda çalışıram, fəaliyyət edirəm Güney Azərbaycanda, Təbrizdə sonra nəsib oldu, başını ziyaret elədik Türkiyədə, Avropada, indi Amerikada da nə əlimdən gəlir məzlum Azərbaycan millətinin qurtuluşu uğrunda vətənimizin, yurdumuzun, millətimizin bütövləşməsi uğrunda çalışırıq. Mən də ən böyük arzum, diləyim budur ki, bir gün Azərbaycanımızı birləşdirək, bütövləşdirək, parçalanmış vətən, yurt yox, bölünmüş, parçalanmış millət yox, bəlkə bir və bütöv millət, bir və bütöv yurt, vətən, bir və bütöv Azərbaycan uğrunda nə əlimizdən gəlir, eləyirik və fəqət bunu deyim ki, bu yerdə qalan yük, millət yüküdür, bu milləti birləşdirmək, vətəni birləşdirmək çox ağır bir işdir, çətin bir işdir, çox güclü düşmənlərimiz var. Fars adını qoyuram imperatorluğu, ciddən bir imperatorluqdur. Qarşımıza durub bu faşizm, bu şüvinizm hakimiyyət əlindən gələni bizi vurmaqda, əzməkdə, dağıtmaqda, ölüb parçalamaqda əsirgəmir. Rus imperatorluğu, Ermənilə imperatorluq deyim, demeyim, onun ağır və güclü labisi var. O durub qarşımızda, dostumuz az, düşmənimiz çox. Mən bunu deyim ki, özüm istəməmişəm. Bunu saydığım düşmənlər istəyiblər. İran rejiminin baskıları altında, istəkləri altında Rusiyadan istəyib, Türkiyədən istəyib, Azərbaycana da baskı yapıblar və bunların nəticəsi olaraq məni Türkiyədən deport ediblər. 6 ildir mənim Türkiyəyə girişim qadağan yasaqdır. Çalışırıq yasağı qaldıraq. Maalesef bilmirəm, çox həsrətliyəm, çox özləmliyəm. Elə anam kimi, atam kimi, ailəm kimi, canım kimi, canım fəda olsun. Canım kimi yox. 100 canım olursa, 1000 canım olursa fəda edərəm Azərbaycanın adına, toprağına, vətəninə, millətinə, milli varlığına. Canımdan çox sevdiyim Bakıya 6 il gələnmirəm. Qapılar üzümüzə bağlıdır. Diləyirəm, arzuyam, dua edirəm, çalışıram dostlarla bu yasağı qaldıraq. Azərbaycana, Bakıya girişimin yasağı qaldırılsın, qədəqən olması qaldırılsın. Qapılar üzümüzə kapanıb, bağlanıb, açılsın. Ən qısa zamanda görmüşdür Bakıya gələm, o gözəl Tanrıya bənzər millətimizin üzün görəm, onun səsini eşidəm, onun duz sürəyini yiyəm, onun yanında olam, darıxmışam, sıxılıram, inanılmaz sıxılıram və birinci istəyim və arzum budur ki, Bakıya gələ biləm və millətimizin içində ola biləm. Başımı qoyam o millətin döşünə, ağlayam, sızlayam, dərdimi ona anladam. Niyə ki, bölgəmiz çox, çox həssas və tarixi bir aşamadadır. İnanılmaz kritik bir mərhələdəyik, bir zamandayıq bölgəmizdə. Görürsünüz, hər an bir sürpriz, gözlənilməz ittifak düşə bilər. Görürsünüz, hakimiyyətlər yıxılır, dövlətlər yıxılır, dövlətlər qurulur, coğrafiyalar dəyişir. Xətərdəyik, düşmənimiz çoxdur. Görürsünüz, İraq kütləri qurtuldular, bir hakimiyyət qurublar. Oradan həmən Suriyada problemlər oldu və Barzani minlər nəfəri yeritdi Suriyaya. Oranın kütləri gedir ki, ikinci Quzey İraq, Quzey İraq Kürdistanı kimi orada qursunlar. Türkiyədə kütlərin
durumun görüşsüz ve İran'da bunlar 5-30 milyon milletliler, on binler silahlı insanları var ve maalesef bizim toprağımızı göz dişiyle. Bizim Güney Azerbaycan'ın ikinci en büyük şehri olan Urmiye'ye göz dişiyle, Salmasımıza, Makumuza, Sulduzumuza, Tikantepe'ye, Xoya, bunlar göz dişiyle. Əli alınır. Hər halda millətimiz cəyəndə olmalıdır. Millətimiz durumu anlamalıdır. Millətimiz hangi atmosferdəyik, hangi vəziyyətdəyik, hangi şəraitdəyik bunu anlamalıdır. Millətimizin içində olmalıyıq. Durumumuzu anlatmalıyıq. El gücü sel gücüdür. Bu bir yük deyil ki, mən daşıya bilərəm. Bu millət yüküdür. Azərbaycan milləti nəyin nə olduğunu bilməlidir. Hangi şəraitdə vəziyyətə olmaqlığını bilməlidir. Azərbaycan yurtlarında nələr olur, nələr geçir, bunu bilməlidir. Dostlarımız şimdi nələr etməkdədirlər, düşmənlərimiz şimdi planları nədir, bərnamələri nədir, nə etmək istəyirlər bizə bir həftə sonra, bir ay sonra, altı ay sonra bunu bilməlidir. Mən çalışıram ki, bu qapalı qapılar, bağlı qapılar açılsın, millətimizin dönək içinə durumu anladaq və özümüzü bir hazır vəziyyətə getirip çattırarız.